Salam, əziz gözəl pastevə izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimi faktlarla, sübutlarla, dəlillərlə sizin qarşınızdayım. Artıq ayın 22-dir, Noruz bayramı. Paşlı şey gəl, ha gəldi, bir gün qalıb bayrama. Allah Taala süfrəvizi bol, Allah Taala ruzuzu bol, evinizdən həmişə sevin səsi gəlsin və 2020-ci ildə olan bəlalar bir daha bizim Azərbaycan xalqının üzərində olmasın. Geçsin bir də qayıtmasın, o illəri biz yuxu kimi görək. Hə, əzizləsə, mən həmişə deyəndə ki, mən faktla, sübutlarla bu bizim nazirlərin, məmurların, general polkovniklərin, general leytinatların faktla maskasını cırmağa özümə borc bilirəm. Bu günləri mən sizə, bu yaxınlarda hamı bilindi ki, deyəcəklər tutulanı da acı danışmazlar. Mən yox, mən onu vaxtında demişəm. Rövşən Əkbərov, general leytinan 777. Hamı bilir ki, Rövşəni necə tanıyırlar da, dəli dolu. O vaxtlar Heydər Əliyevin Lubinçki. Niyə görə Lubinçki deyim? İndi qayıdacağım o söhbətə. Kim olub bu Rövşən Əkbərov? İndi adı bir çox qətillərdə, Ukraynada iş adamının ölümündə və bir çox qətillərdə adı gedir. Niyə görə bu, səhv eləmirəmsə, bu söhbət qalxmışdı bir dəfə, bir 10 il, 15 il bundan qabaq. Niyə görə o vaxt bu söhbəti yatıstırdılar, bu söhbəti qoymadılar qalxsın? İndi yəqin ki, bunu dövlət strukturunda işləyənlər bilər. Deməli, əzləyizlər, mənə bu yaxınlarda, mən o söhbəti bilirdim, oğlanı da tanıyırdım. Mən onu Bayıldan tanıyırdım, Bayıl türməsindən. 95-ci ildə, səhv eləmirəm, 91-96-cı ilərdə Bayıl türməsinə 85-ci kamerə bir oğlan gəldi, Polad Məmmədov. Həmin bu Rövşənə görə, Rövşən Əkbərova görə. Onu bütün Bayıl türməsi bilir ki, onu nə qədər döydülər, nə qədər öldürdülər onu, gündə döyürdülər onu. Bax, Ağamməd idi türmə, rəis mavidi. Bunu çıxarıb gündə boksda döyürdülər ki, birdən Rövşənin adını çəkərsən, birdən Rövşənin adını çəkərsən, bu zəkazı Rövşən eləmişdi. Mən sonra o oğlanla boksda rastlaşdım. Dedim, nə məsələdir? Adı da heç də, mən deyir, Gəncəyə gəzməyə gelmişdim. Deməli, bir adam var idi, o adamın adını mən Kürt deyəcəmsə, Neymət, Sadayoğlu Neymət. Saday da hamı tanıyar, Gəncədə atası müəllim olub, Kürt Neymət. Deyir, bu Rövşənlə yaxını idi. Rövşən deyir, o vaxt deyir, bütün çasda olan dəmirləri zadı satırdı. Neymət də dəmir işinə baxırdı da, deyir. Deyir, bütün çasda yalandan şifsat edib satırdı, döyüş bölgələrində satırdı, ermənilərlə iş birliyi olub satırdı, deyir. Deyir, mən də bunu görmüşdüm, deyir. O vaxt reski şuman öyrədə tutanda, mən də çocuğa baxmaq getdim. Döydülər, öldürdülər, anamı, bacımı, arvadımı az qala gətirsinlər, deyir, nişanlımı gətirmişlər, deyir. O vaxt deyir, mənim 25 yaşım var idi. İndi həmin qardaş Azərbaycandan baş götürüb qaçıb, onun indi sizə, öz dili ilə deyənləri, öz başına gələnləri danışacaqları eşidəcəksiniz. Görün ki, bizim bu şərəfsiz məmar nə generallar? Bu, sən general yox, sən qatı cinayətkarsan. Hani bilir ki, Rövşən Əkbərov malvuran olub da, şirk olub, narkoman olub. Bunu deməyə nə var ki? Onun ən mundar cəhətlərindən biri bilirsiniz nə olub? Allah qəni-qəni bizim milli qəhrəmanımız, Laçınlı balası Rövşən Cavadova qəni-qəni rəhmət eləsin. Bu vayonkam işləyəndə Rövşən Əkbərov, Rövşən Cavada ora gələndə qaçıb qabağına, yəqin ki, bunu ağız-ağız cəmaatı bilər. Qaçıb Rövşən Cavada ağız-ağızı öpüb qucaqlayıb, deyir ki, sən mənim böyük qardaşımsan. Amma Vaşmoda Amon hadisələrində, yəqin ki, onu bilənlər bilir, Rövşən Cavada kim vurmuşdu? Rövşən Əkbərov sən. Qan yerdə qalmır. Ona görə sən oldun Lubinçik. Bax sən. Zaman dövür getdi, gəldi, haqq ədalət yerinə çatdı. Rövşənin qanı yerdə qalmaz. Sən ağız-ağızı öpüşdürün, pagon yoldaşına güllə attın. Sən belə ol, mən sənə türmə arızlamıram. Yenə, nahaq qan yerdə qatmır. Eləcə o komisantın anasının balasını cavan itirməyi. Bunlar qaldı bir qaldı. Mən indi sizə əz mənim izləyicilərim. Həm bu, yəqin ki, bilərsiniz, tanımayanlar bilsin. Rövşən Əkbərov, general. Özü kimi tiryək atan, mal vuran, deyicilə, harada görmüsən? Salam mələkim, o bir dəfə də başıma tətəyə çəkib ki, vuraram ha bu dəqiqə səni.
Bax, bununla mənim münasibətim çox olub. Mən indi həmin qardaşdan öz aramda olan canlı video görüntünü qoyacağam. Bir izləyin. Buyurun, əzizlər. Olan əziz pastor izləyicəri, mən bu günləri çoxdan bəri, mən onu araşdırırdım. Bu Rövşən Əkbərov, bu yaxı general leytenant, onun indidən yox, hətta 95-ci ildə qatı açılmamış cinayətləri barəsində çox eşitmişdim. Əlimdə dəlil sübut lazım idi. Mən onun ucbatından cəza çəkmə 6 il həbs cəzası çəkən səbəb nə? Məni bu vaxt Gəncədə 777-ci briqadada batalyonun kambriqi olan vaxtı dövlət malını satmaqla görünəndə ki, işin üstü asılır, günahsız Polad Məmmədov, halbuki Polad Məmmədov başını götürüb Azərbaycandan qaçır ki, bu hətta cəzasını haqsız yerə, heç yerə bunu o vaxt kəkəkibə aparır, haqsız yerə bu cəzasını çəkib və çıxandan sonra Rövşənə deyir ki, Rövşən, mən sənə görə getdim də, mən axı gəlmişdim Pirə Gəncəyə ziyarətə, mən bir dəfə yanıma gəlib yanımdakı yoldaşla, salam verməklə, mən niyə altı yatım, mən niyə evimdən, ailəmdən onu. Mən həmin Polad Məmmədov qardaşımızı axtarıb tapdım, Azərbaycandan kənarda yaşayır və istəyərdim mən ona ikicə dəqiqə sualları verim, əzəzər. Siz görəsiniz ki, bizim Azərbaycan generalları, Azərbaycan nazirləri, Azərbaycan məmurları nə şərəfsizliklərlə, nə beqeyrətliklərlə, nə uğraşdıqla məşğuldurlar. Bu dəqiqə mən indi Polar qardaşımızı qoşacaq ikinci telefonda və onun görüntüsünü göstərəcəm sizə. Salam Polar, necəsiz? Yaxşamsınız. Hər vaxtın xeyir. Əz qardaşım, mən bilirəm ki, sən heç nədən 6 il həbs cəzası çəkmirsən. Həmin bu general leytenant Rövşən Əkbərova görə. Xahiş eləyərdim. Qısa, lakonik nə zülümlər oldu? Mən biləm ki, sənin ailəvi, nişanlıvı, anavı hədə qorxu çağırdırıb. Çox öz ağzından eşitmək istəyərdim ki, qoy bizim izləyicilər, qoy Azərbaycan xalqı bilsin ki, Azərbaycan generalları nə şərəfsizliklə məşğuldurlar. Buyurun, qardaş. Götürürlər.
Ermənilər bu Azərbaycanın köhnə ərazisində olan çənləri, düzdə o vaxt eryarı ermənilərdədir. Deməli, Rövşən Əkbərov gün o vaxtdan elə belə cinayətlərlə ermənidən icazə alıb ora girirlərsə, deməli, bunlar erməni ilə əlbirdilər də, mən bunu belə başa düşürəm. No, ermənin ərazisində, faktiki də, ermənin, yarı ermənindir. İşkəncə verdilər ki, Rövşənin adı çəkməyin, bunlar sizdiydi. Mənə o maraqlıdır. Qoy Azərbaycan xalqı işçisi ki, siz kimi oğlanlar havayı heç nədən Rövşən Əkbərov kimi mundallara görə cəza çəkib və Azərbaycan başına götürüb qaçırlar. Bir dənə mənə o lazımdır, əsas qardaşım. Sözün düzü maxsus bu hadisədə hardasa bir 6-7 ay keçmişdi. Nə idi? Gəncədə oturmuşdum evdə, gəldilər və evdə çağırdılar. Qrajdansı formada. Gəldi sən, nəsə bir atlayırdı işin var. Mən də təmiz adam nə bilirəm, nə var, nə yox. Oturdum maşına getdi. Oturmağı maşına sürdülər, bunlar siz oluyor, alaxan diye. Oradan bizim işlerimizi bağladılar. Sözün düzü bir gün milli təhlükəsizliyin naziriyində oldum. Sonra bayla, bayla tübrəsində yerdən etap siz oluyor. Bu vinzavodun ofşan, bu vinzavodun biz boynumuza alası olduk ki, mənim halbı gördü bir... Xəbəri yox, heç nəyə yox, başa düşdüm. Ha, satan yedinur, satan döyüşən, arada sırada deyilən mən, orada karnaşik var idi, o, yani onlar da harada tanış oldum, bayada tanış oldum ki, sən demə bunlar da bu şəkildə gəlmək. Bir söz deyəcəm, siz o Rövşənə xəbəri göndərdiniz ki, arkadaş, bizi niyə bəlaya saldınız, bizim heç nədən xəbərimiz yox. Mən eşitdiyimə görə başladılar səhərdə qorxu gəlməklə sizin nişanlınızı səhv eləmirəmsə polisə gətirmək, anavızı gətirmək ki, əgər boynunuzu almasanız zülüm verəcək. Bunlar düzü idi mi o vaxt? Bəli, mamı bilə işi verdilər. Əlbədə o vaxt işi Nizami Qocayevlar idi. Murtuz Ələskarovun kürəkəni. Bəli, bəli. İsmailinin polis rəisi. Bəli, bəli, bəli. Ondan sonra da... Və qoy bir daha da deyim. Fuad Ələskarovun, Murtuzun oğlunun yaxın qohuma əqrəbi. Buyurun, buyurun. Bəli, o qansızlar nəsli, qansızlar. Bəli, qansızlar, bəli. O bir müstəntiqi var idi, sabir. Deməli, mən o zaman idim, daha arası 25-27 yaşım vardı. İstədiyim qıza, müstəntiq istədiyim qızı dafrosa çağırır. Kızım burada ne günahı? Ben böyle bir şey, tavan arzuları adamın gözünde koyan bir şeyle, bin yeni ki orada psixi sarsıntı keçirdi. Danışıram ya, adama düşürdü. Yok, sarsıntıdırım. Ben çok üz istedim ki, ben seni aktarıp taktım, ben sen bu hafta danışmak istemirdim. Bir söz soruşturdum. Çıkandan sonra sen bu Rövşən Əkbərova dedin ki, ha bu ne oyundu? Ne dedi, ney nedi? Maksud o, bu sözü burada deyirsen bir de yeterli deme. Oşuda hədə qorxuz, mən döyüşənə bata bilərəm, mən yetim olmaq. Öpürəm, mən xahiş edirəm sizin başınıza gələn zülümlərdən, çünki məndə vaxt azdır. Bugün ayın 21-i, bayramımız mübarək. Ayın 21-i sabah, indi 19, 20-sidir sabah. 21-dən sonra bunun ikinci səsini xahiş edirəm, çəkək, paylaşaq. Olar? Dəni olur. Öpürəm, sağ olun. Əla, çox sağ olun. Sağ olun. Hə, əzləyəcəm, bu şərəfsizlər, general leytinant erməni ilə əlbir olasa, erməninin bizdən aldığı torpağdakı zavodları danışasan həmin o ofisiyellərlə, gedib onların çənlərini satasan. Az siz necə qan içənsiniz? Əlbəttə ki, səni kimi giydirmək general leytinantlar Bakıda itə daşatırsan generala deyil, itə daşatırsan generala deyil. Yaxşı generallarımız, Polad Həşimov ki generallarımız, Allah sizə qəni qəni rəhmət eləsin. Hamısı qırağda və yaxud öldürəni arxadan namərd kimi öldürdünüz, yaxşıları qırağa qoymursunuz qabağa getməyə. Sizə, ay İlham Əliyev, Nəcməddin Sadıqov kimi şərəfsizlər
həmin Rövşən Əkbərov kimi qatillər və bunun simasında olan gör nə qədər generallar var. Bakı kömrüyü, Naxçıvan Nehrən generalları, Tamojnu Kamaləddinin generalları. Adı belə generallar Naxçıvan xalqı, hamımızın bayramını təbrik eləm. Hamımızın qadası alıb. Deyəsə elə siz ancaq general yetişdirirsə. Adı bir də Bakılıya da general verin də, Şəkiliyə də general verin də, Lənkəranlıya da general verin də. Məndən o ancaq Naxçıvan. Necə deyir deyə qabaq Qədəbəylər, hamımızın başına dönün bayramımız mübarək. Necə Qədəbəylər uşağı anadan dönün mənim polis balam deyirlər. O, xoş deyirlər polis. Burada nə var ki, xoş deyirlər. Valla təhqir edəmirəm. Bir daha bütün Qədəbəylərin qabağında baş əyirəm. Sizlərə qurban olum. Sizlə də çoxlu şəhidlər olum. Amma general ancaq Naxçıvanlara yazılıb. Bir daha qarşıdan gələn Noruz bayramımız Azərbaycan xalqı mübarək olsun. İlham Əliyev. Ətrafın özün başda olmanın quldurlar da zordur ki, Əli Baba və 40 quldur. Sən Əli Babasan və sənin yanındakılar 40 quldurlardır. Sağ olun əzizlər.